Hazırda Zəfər günü ilə əlaqədar, hazırda Şəhidlər Xiyabanındayıq və Şəhidlər Xiyabanında 8 noyabr Zəfər günü və eyni zamanda şəhidlərimizin əziz xatirəsi yad edilir. Baxın, görürsünüz. Vətəndaşlar ziyarət edirlər. Allah bütün şəhidləri rəhmət eləsin. Bu şəhidlərin sayəsində biz bugünkü gün müstəqil ölkədə yaşayırıq. Allah cənab prezidentimizə də ömür versin. Allah bir daha belə günləri bizim ölkəyə qismət eləməsin. Ruhları şad olsun. Bax, müharibənin canlı şahidlərindən olaraq. Müharibənin canlı şahidlərindən olaraq bunu deyə bilərəm ki, Allah şəhidlərimizin ruhunu şad eləsin, onların ailələrinə səbir versin, qazilərimizə can sağlığı versin. O döyüşdə döyüşüb zahirən sağlam gəlib daxilləri kədərlə, qəmlə dolu olan qardaşlarımıza da can sağlığı versin, veteranlarımıza. Bunu deyə bilərəm ki, yəni bugünkü gün zəfəri Azərbaycan qeyd edirsə, bu elə orada elə sinəsini sipər edib döyüşən qardaşlarımızın, şəhidlərimizin, qazilərimizin, veteranlarımızın yəni sayəsindədir. Bəli, bəli. Allah şəhidlərimizin ruhunu şad eləsin. Zəfər bayramımız mübarək olsun. Təşəkkür edirəm. Əziz izləyicilər, yayımı bəyənərək paylaşın ki, daha çox insanın qarşısına çıxsın. Bugün Azərbaycanda həm kədərli, həm də sevincli gündür. Kədərli ona görə ki, şəhid qardaşlarımız şəhadətə qovuşdular. Şuşanı azad elədilər. Şuşanın azad olunması günüdür. Sevincli günümüz isə odur ki, zəfər qazandıq, qələbə qazandıq. Mən bu günün münasibətilə ilk öncə Müzəffər Ali Başkomandanımıza özlərinin təşəkkürümü bildirirəm ki, bu zəfəri bizim xalqa yaşatdı. Və şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allahdan acil şəfalar diləyirəm. Zəfərin mübarək Azərbaycan. Qarabağ Azərbaycan. İstərdi bir şəhid anasına yaxınlaşaq biz. Salam hər vaxtı sayılırsınız. Necəsiniz? Bugün Azərbaycan xalqı öz zəfər bayramını qeyd edir. Mən də bir şəhid anası olaraq şəhid balamın məzarı önündə zəfərə qeyd edirəm. Hətta deyirəm, şəhid balam, zəfər sizindir. 3000-dən yuxarı Azərbaycan şəhidinindir. Bugün biz bütün Azərbaycanda yaşayırıqsa, bunun üçün şəhidlərimizə, bir də qazilərimizə borcluyuq. Zəfər sizindir, şəhid balam. Hazırda bir daha qeyd edirəm ki, zəfər günü ilə əlaqədar şəhidlər xiyabanı ziyarət edilir və hazırda da şəhid əlilərimiz məzar başındadırlar. Şəhadətləri ucaq olsun. Başqan deyə bilərəm. Şəhadətlər ucaq olsun. Allah səbri versin şəhid anılarına, atılarına. Bir günlə bağlı nə deyə bilərəm? Bir günlər bugün bizim zəfər bayramımızdır. Bağlarımızın zəfər çaldığı gündür bir günləri. Allah ruhları şad eləsin. Allah yerlərin cənnət eləsin. Onsuz olar cənnətlər. Allah prezidentimizin canı salamat eləsin. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Analara səbir versin. Vallahi adam danışa bilmir. Allah ordumuzu qorusun. Allah bir də müharibə bütün Azərbaycana göstərməsin. Amin. Heç vaxtı cavanlarımız şəhid xəbəri gəlməsin heç anıya. Çox sağ ol hər şeyə görə. Siz var olasınız. Allah bütün şəhidlərə rəhmət eləsin. Bunların yeri olsa da cənnətdə idi. Allah qazilərimizin hamısına da şəfa versin. Allah sizin də canınızı sağ eləsin. Qismətimiz beləmişdir, belə oldu. Bəli, torpaq uğrunda ölən varsa vətəndir. Bugünkü gün bu gördüyünüz istər birinci, istər ikinci Qarabağ şəhidlərimiz öz qanları ilə, öz cəsarətləri ilə vətən etdilər bu torpağı. Bəli, torpaq adi bir torpaqdır, lakin ona qan qovuşanda o olur vətən. Bax, bu igidlər bugünkü gün necə deyərlər, öz qanları ilə bu torpağı vətən etdilər və bugünkü gündə də xalq olaraq biz onlara minnətdarıq və bugünkü gün onları ziyarət edirik.
heç bir zaman unutmayacağıq. Onlar bizim qan yaddaşımızdır. Zəfər tariximizin şanlı səhifələrində yer alan, adları qızıl hərflərlə yazılan şəxsiyyətlərdir. Allah bir daha hər birinə rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi, Afrin şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin. Birinci növbə onlara borcluyuq. Öz şirin canların bu vətən uğrunda, bu millət uğrunda canlarının qurban verən cəmi şəhidlərimizə rəhmət diləyirəm. Məkanları cənnət olsun. Bugünkü gəlmişsiniz. Uşaqları da gətirmişsiniz və diqqətinizi çəkdi ki, hər bir forma geyindirmişsiniz uşaq. Bəli, bəli. Özüm qızımdır. Üzr istəyirəm. Qardaşım uşağıdır, böyük uşaqlarımdır. Onlara unutdurmasınlar, unutmasınlar bu şəhidlərimiz. Çünki onlar balalarımıza görə, bu millətin uğrunda canlarından keçənlərə unutmasınlar. Allah köməkçi olsun. Tarix yazı şəhidlər hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Dəmir yumruq düşməni mənfur başını əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. Vətən müharibəsində biz qələbə qazandıq. Bu gün zəfər gündür, qəhrəmanları andıq. Bu yol Quranın izi, bu yol dürlü kəlamlar. Xankəndi, sən azadsan. Yəni, dayanmadan şəhidlər xiyabanı ziyarət olunur. Səhər radələrindən başlayan ziyarət artıq deyərdim ki, günorta radələrinə yaxınlaşır, hazırda indiyə qədər davam edir. Və vətəndaşlar hər an, hər dəqiqə gəlməkdədirlər şəhidlər xiyabanına və görürsünüz. Sizlərdən də maksimum dərəcədə videomuzu bəyənərək paylaşmağınızı, kanalımıza abunə olmağınızı unutmayın.